əməkdar artist Abbas Bağırov 2006-cı ildə başına gələn avtomobil qəzasından danışıb. Müğənni özəl verilişində bu haqda söhbət edib. O bildirib ki, ilk dəfə bu haqda söz açıb. Dözəcəyəm mahnısını ifa edəndə 2006-cı il noyabrın 12-sində avtomobil qəzası keçirdim. Heç bunu valideynlərim də bilmir, heç kimə deməmişəm. Elə bir stres yaşadım ki, həmin avtomobildə Ayaz Qasımov, qardaşı və Murad Arif var idi. Çəkilişə gedirdik, bu mahnıya qulaq asırdıq. Sürətlə sürmürdüm, körpünün üstündən keçirdim. Elə bil kimsə arxadan avtomobili vurdu. Maşın fırlandı, arxası qalxdı göyə, mühərrik qaldı körpüdə. Şoka düşmüşdüm. Biraz artıq hərəkət etsək, maşın körpüdən aşağı düşəcəkdi. Bizi tutub maşından çıxardılar. Evə gedəndə də valideynlərimə demədim.